Mən heç vaxt heç kimi qapıdan qoya bilmərəm. Kiminsə işləri alınsın deyinə, kimsə öz işini düzüb qoşsun deyinə, mən öz uşağımın yaxsın siyasətə çevirə bilməzdim. Xahiş edirəm, bunu kəsmədən olduğu kimi verin. O, bəzi kanallar deyir ki, Elvinin yasına icra başçısından pul alıb buraxmışıq. Ayıbdır. Mən oğlumu pula sata bilmərəm. Oğlumun yasını siyasətə çevirə bilmərəm. Düşmənim də gəlsə, o yasa gəlib deyə onu qıva bilmərəm. Bu sözləri Kanal 13 müsahibəsində özünü yandıraraq intihar edən qazi Elvin Cəfərovun anası Ruqiyə Cəfərova bildirib. O, əlavə edib ki, Elvinə şəhidlik statusunun verilməsini qətiyyətlə tələb edir. Çünki Elvində yaranan psixoloji problemlər müharibədən sonra baş verib. Daha ətraflı müsahibədə izləyək. Hansı şərəfsiz kanaldırsa, mı kəsməyin, deyim. Hansı şərəfsiz kanaldırsa, deyir ki, icra hakimi gəldi, icra hakimi ilə anası icra hakimi ilə pul alıb, icra hakimin həyata bıraxıb. Yasxanaya bıraxıb. Mən öz uşağımın hüzrün siyasətə çevirə bilməz. Bu bir hörmətsizlik olardı. Düşmən düşmənin qapısına gəlsə, o yasa qovmazdı. Mən heç vaxt, onda gələ, mən o eləsiydim, onda gələ burada ya ölüm olardı, ondan sonra nə düşüdün, nə hadisə düşüdün olardı, mən də bir dənə ondan başqa uşağım qalıb. O da gedib kimisə vırardı, eləyərdi, o da gedərdi. Sərbəs onda onun iki dənə uşağı var idi. Mən heç vaxt heç kimi qapıdan qoya bilmərəm. Kiminsə işləri alınsın deyinə, kimsə öz işini düzüb qoşsun deyinə, mən öz uşağımın yaxsın siyasətə çevirə bilməzdim. Heç mən icra hakimin birinci kərəm idi görürdüm. Yasxanaya gəlmişdim, onu da görürdüm icra hakimi. Mən heç vaxt, mən elə oğlun anası deyirəm ki, elə oğul böyük güdməmişdik, öz könüllü müharibəyə gedən oğlun anasıyam. Qeyrətsiz oğlun anası deyirəm, vətənin elmini satmayıbsa, o oğlun anasıyam mən. Mən öz oğlumu heç vaxt pula satmaram. Araşdırma gedir, amma tələb edirəm. Mən oğluma. İstərin gedişi barədə məlumatınız? Yox, yox, hələ məlumatım yoxdur. Ancaq başlayıb, xahiş edirəm, mən oğluma cinayətli, günahkarı tapılsın. İkinci bəyaqlarda dedim, oğluma xahiş edirəm, yox, tələb edirəm. Oğluma şəhidlik statusu verilsin, balalarına hökumət bir günahlasın. Onlara ev verilsin, pensiya kəsilsin, oxumaqlarına, həkiminə hər bir şeyin düzəlsin. Hər bir şeyin hökumət qarşılıqlı eləsin. Mən oğlum vətən uğrunda gedib. Mən oğlum şəhid olub. Mən oğlum psixoloji problemi əskəri müharibəyə getməmişdən qabaq yox idi. Psixoloji problemi olsaydı mən oğlum pensiyalardı. Mən oğlum ağlı xəstəxanasında o maştaqada yatardı. Əskərdə müharibəyə getməmişdən qabaq. Mən oğlumun psixoloji problemi, onların yaralanmağı, başında kontuziya almağı müharibədə oldu. 44 günlük müharibədə. Müharibə bir dəfə maştaqaya gedib. Maştaqaya gedib, o da oğlum eləyib. Belə-belə dərmanlar atırdı. Belə-belə dərmanlar atırdı. O da təsir eləmədi. Yaxşı, əgər mənim oğlum müharibə alınsaydı, mən oğlum niyə iləyirdi? İki dənə balası var idi.